وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. Şübhəsiz ki, məscidlər Allahındır. Allahdan başqa heç kəsə dua etməyin. Bismillahirrahmanirrahim. Elhamdülillah. Vaxtı və salatu və salamu alə məllə nəbiyyə və adəmə bəq. Mən sonra Şeyxülislam İbn Teymiyyə rəhməlullahdan 7-ci sualda soruşurlar ki, فِيمَنْ يَعْتَقِدْ أَنَّ الْكَوَاكِبْ لَهَا تَأْثِيرْ فِي الْوُجُودُ. Yəni, şeyxdən soruşurlar ki, bəzi insanlar ulduzlar barədə etiqad edirlər ki, onların nəsə təsiri var. أَوْ يَقُولْ أَنَّ لَهُ نَجْمًا فِي السَّمَاءِ يَسْعَدُ بِسَعَادَتِهِ وَيَشْقَى بِعَكْسِهِ. Yəni, və ya məsələn, fikirləşirlər ki, hər kəsin ulduzu var, göydə bunun da ulduzu var. Deməli, o ulduz, onun yaxşı olmağına yaxşı olur, pis olmağına pis olur. Yəni, əlaqəlidir. Və dəlil də gətirirlər hətta. Quran-ı kərimdən. Dəlil gətirirlər ki, Allah subhanətə buyurur ki, وَلِمُدَبِّرَاتِ əmra. Deməli, Naziyyət surəsi 5-ci ayə. Sonra bir dənə də dəlil gətirirlər ki, فَلَا اُقْسِمُوا بِمَوَاقِعِ النُّجُومِ. Vaqiyyət surəsi 75-ci ayə. Və həmçinin deyirlər ki, bu İdris əleyhissalamın İşindən idi. İdris əleyhissalamın əməlindən idi. Və hətta Peyğəmbər sallallahu əleyhi və səlləmin ulduzu var idi. Və hətta əqrəb bürcündəndir və s. belə danışırlar. Və soruşurlar Şeyxül İslamdan və bu cür fikirlər, bu cür etiqadlar İslam dinindən deyir, yoxsa yox. Yəni, İslam dinində var belə şeylər, yoxsa yox. Və nə vaxt İslam dinindən olmur? Soruşurlar. Və belə şey deyən barədə nə lazımdır? Və həmçinin belə adamları inkar edəndə əmr bil məruf və nəhyəni münkardan sayılır, yoxsa yox? Sual budur. Sual biraz uzundur, gördünüz, gördünüz. Və lakin cavab ondan da uzundur, həmişə kimi. Təxminə 20 vərəqə, 20 səhifəyə yaxındır. Yəni, 17 səhifədir təxminən. Demək olar ki, bir dənə balaca kitabça. Əqidə barədə. Ona görə bu cavab biraz uzun çəkəcək. Və lakin, necə, çox duyanmayaq üstündə, qısa, yəni biz bəzi yerlərə sadəcə toxunacaq. Və Şeyx Rahimullah cavab verir. Təbii ki, cavab, sual özünüz gördünüz ki, neçə dənə hissədən ibarətdir. Və cavabda şeyx deyir ki, rahmetullah, ulduzlar Allah-u Teala'nın ayələrindəndir, yəni əlamətlərindən onun varlığına. Onun varlığına dəlalət edən əlamətlərdəndir. Və ulduzlar başqa məxluqlar kimidir, yəni. Və onlar Allahı zikir edir və həmçinin səcdə edir. Allah subhanətə buyurur ki, deməli, Şeyxülislam İbn Teymiyyə rahiməhullah Həcc surəsi 18-ci ayəni gətirir. Allah subhanətə buyurur ki, Ələm tara ənnəllâhə yəscudu ləhu mən fissəməvəti və mən fəl-ərd və şəmsu və qamaru və nücum. Uluzağa gəlir Allah-u Teala. Sonra davam edir ki, ələ ayə, təbii ki, ayənin davamı belə gedir ki, vəl-cibəlu وَالشَّجَرُ وَالدَّوَابُ وَكَثِيرٌ مِنَ النَّاسِ. Lakin sonra deyir ki, hələ Həcc surəsi 18-ci ayədə, ayənin sonunda وَكَثِيرٌ حَقَّ عَلَيْهِ الْعَذَابِ.
Bəli, Şeyx Rüslan Rahimallah, deyir ki, burada şeyh danışır. Lakin mən sizdən qıssa eləyim. Yəni, bəzi yerləri götürüm. Və bu ayəni dəlil gətirməklə, yəni həc 18 göstərir ki, ulduzlar da Allah-u Teala'yı ibadət edir, səcdə edir. Ümumiyyətlə, hər şey Allah-u Teala zikir edir. Sadəcə biz başa düşmürük, heyvanlar da. Və keçən dərsdə dedi ki, heyvanlar toyu dəhlidir. Yəni, onlar Allaha şirk etməzdər. Ona görə hud-hud, quş, o şanapipi bizim dildə. Gecikir Süleyman Aleyhisselam, onu soruşur, onu görür ki, yoxdur. O da gecikir. Gecikməyə də səbəb nə olur? Bir tayfa görür, bir qövm, oradan olan yandan uçanda görür ki, onlar Allaha şərik qoşurlar. Ona görə quş gecikir, sonra gəlir gecikir, balaca quşdur. Gəlir Peyğəmbər Süleyman sallallahu aleyhi ve sellem ondan soruşur ki, bəs nə aradaydın, nəsə? Dedi ki, bir qövm gördüm, yəni heyvan təəccüblənib quş. Ola Allahı qoyub başqasına ibadət edirdilər. Yəni, quş insanın o şirk eləyənlərdən təəccüblənib. Çünki heyvanlarda şirk yoxdur. Və həmçinin necə bu ayədə də qeyd olundu, Həc surəsi, həm günəş, həm ay, həm ulduz, ulduzlar, həm dağlar, ağaclar və hər şey nə var? Heyvanat, hamısı Allah'a zikr edir. Allah səcdə edir. Necə? Bilmirik. Və həmçinin Şeyx Rahimullah cavanda deyir ki, Allah subhanətə alə hər bir məxluqunda bir fayda qoyub. Hər bir məxluqunda bir fayda qoyub. Məsələn, Allah subhanətə alə buyurur, وَسَخَّرَ لَكُمُ الشَّمْسَ وَالْقَمَرَ دَائِبَيْنِ وَسَخَّرَ لَكُمُ اللَّيْلَ وَالنَّهَارِ Yəni, günəşlə ayın əməlindən də gecə gündüzü hasil etmək, yəni gətirmək, çıxartmaq, səbəb olmaq. Və ya başqa ayda buyurur ki, وَالشَّمْسَ وَالْقَمَرَ وَالنُّجُومَ مُسَخَّرَاتِ بِأَمْرِ Məncən başqa ayda buyurur ki, وَسَخَّرَ لَكُمْ مَا فِي السَّمَاوَاتِ وَمَا فِي الْأَرْضِ جَمِيعًا مِّنْهُ Ona görə Şeyh Rahimullah bu ayələ gətirməklə göstərir ki, deməli, bu məxluqların həmçinin faydaları zahirdədir, görsənir. Necə Allah subhanətə alə günəşlə istiliyə səbəb olur, olmamaqla soyuqluğa səbəb olur, gecə gündüzə səbəb olur və həmçinin meyvələrin yaranmağına, keyfiyyətinə səbəb olur. Həmçinin bitkilərin və s. qeyd edir. Necə ki, otda da səbəb edir. Otda da yandırmaq və s. təsirlər edir. Necə ki, suda da təmizliyi və həmçinin yaşayış üçün bu Allah-u Teala nimətlərindəndir. Ona görə Allah-u Teala bu barədə hətta Quranda da qeyd edir. Allah subhanətə alə buyurur ki, وَاَنْزَلْنَ مِنَ السَّمَاءِ مَاءً طَهُورًا لِنُحْيِيَ بِهِ بَلْدَةً مَيْتًا وَنُسْقِيَهُ مِمَّا خَلَقْنَا اَنْعَامًا وَاَنَاسِيَ كَثِيرًا Furqan suresi 48-49-a can. Yəni, burada göstərdi ki, suyun da həmçinin faydalı var. Təbii ki, hər ayə istəyir, ayrıca diyanasan. Lakin, lazım, yəni, qısa biz keçirik. Sonra Allah subhanətə alə, yəni, qeyd edir bir yəni, ayələrdən, gətirir bir neçə ayələrdən. Şeyx Rahimullah. Və sonra deyir, yəni, bu müqəddimə idi cavabda. Şeyx deyir ki, Allah-u Teala bəzi məxluq, bəzi hamısı məxluqda faydalar da qoyur.
Və həmçinin zərər də qoyub. Lakin faydalar da qoyub. Faydaları böyükdür. Və həmçinin Şeyx deyir ki, rahimullah, Allah subhanahu taala ulduzların da faydalarından deyib bizə. Nə üçün xalq edib? Hikmətlərindən xalq etməkdə. Zülmətlərdə yol tapmaq. Məsələn, karvan gedir səhrada və ya gəmi gedir dənizdə. Qabaq ulduzlarla gedirdilər. Qabaq kompas və s. yox idi. Necə gedirdilər? Xüsusən gecə vaxtı yolları tanımırlar. Dənizdə heç. İşarələr də yoxdur. Ulduzlarla. Və həmçinin başqa bir ayədə deyir ki, Allah-u Teala göyü bəzədib onlarla. Göyü bəzədib. Zinətləndirib. Bu da hikmətlərdən biri də ulduzların xəliq olunmağında. Allah-u Teala gözəl yaradır hər şey. Fikir versən. Naxışlar da qoyub. Və həmçinin ulduzların xəliq etməkdə hikmətlərindən də biri Allah subhanətlə buyuruyor ki, şeytanları qovur. Ona görə ulduz gedəndə birdən gecə görürsən, ulduz getdi belə. O düşüb cinin dalınca. Cinlər ki, düzülür, mələklərin qədəri yazmaqda, gündəli, həftəli, illi qədərləri yazanda oradan nəsə istəyirlər, baxsınlar, götürsünlər. Və götürürlər, ola bilər, bir şey nəsə götürsünlər, gəlir falçıya xəbər verirlər. Falçıya xəbər verir, falçı da 100 dənə qoyur üstünə deyir. O, belə həqiqi şeytanlar, yəni falçılar. Çoxsu, yəni yalancılardır, amma falçılar var, doğrudan da şeytandan əlaqəlidir. Cinlərlə, əlhamdülillah. Və o, ulduzda onları qovur. Və ulduzdan sayın, ümumiyyətlə, qardaşlar, elmi cəhətdən yanaşlanda adam qulaq sənətdən alimlərə, fələk alimlərə deyir, say bilinmir. Hətta fələk alimlərindən biri dənizin qırağında götürür bir oc qum. Deyir ki, siz sayı bilərsiniz neçə dənədir. Bu ocumda neçə dənə, qum. Əgər saymaq istəsək. Bütün dəniz qırağında, dünyanın dəniz qırağında nə qədər qum varsa, onları saysa, ulduz yenə çoxdur. Gör, Allah-u Teala necə xəlq eləyib. Və özü də deyir ki, xəlq eləyib bu kainatı və böyüməkdədir, genişlənir. Gel-gedə daha da böyüyür. Allahu Akbar. Və Şeyx Rəhməhullah burada ulduzların Allah-u Teala xəlq etməkdə bəzi hikmətlərin qeyd eləyir. Və sonra həmçinin sonra səhid ki, İbn-i Teymi Rahimullah buyurur ki, o alimlər də ittifak eləyiblər ki, günəş tutulanda, ay tutulanda Peyğəmbər sallallahu aleyhi ve sellem əmr edərdi ki, namaz qılaq. Və həmçinin əmr edərdi ki, dua eləyək, istiğfar eləyək, sədəqə verək, qul azad eləyək. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, günəş də ay Allah təala ayələrindəndir. Kiminsə ölümünə və ya kiminsə doğulmağına görə tutulmaz. Tutulmaz. Və başqa bir ləfzdə gəlib ki, bu hədisdə Allah təala bu iki ayəsinə qulların qorxuzur. Qorxuzur hərdən tutulanda qulların qorxuzur. İnsan hərdən qorxuzma lazımdır. Belə başa düşmür. Və bu Peyğəmbər sallallahu aleyhi ve sellem bu sözləri açan deyib, deyir, bəzi cahillər, insanların içində olan cahillərdən bəziləri, İbrahim öləndə Peyğəmbər sallallahu aleyhi ve sellem oğlu. Elə oldu ki, o gün ay tutuldu. Və o gün günəş tutuldu. Və bəziləri dedilər, bu İbrahimin ölümünə görədir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem çıxdı və dedi ki, günəşlə ay kiminsə ölməyinə və ya kiminsə dilinməyinə görə tutulmaz. Yəni, onu göstərir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bağladı ki, yəni ulduzlardır, günəşdir, aydır, bu dünyada nəyinsə səbəblə olmur. Allah təala ayələrdir, Allah təala istəyinə bağladı bu.
Və bununla bu etiqadı batıl saydı. Və sonra buyurur ki, rahimehullah, ümumiyyətlə, ayın, günəşin tutulmağında hikmət qulların qorxuzmaqdır. Necə ki, başqa ayələr kimi. Necə ki, başqa ayələr, məsələn, şeyx deyir ki, rahimehullah, külək, şiddətli külək, zəlzələlər, sel dərəcəsinə çatdıran dayı ağışlar və bu kimi səbəblər. Ola bilsin, bu əzab da olsun. Necə ki, Allah-u Teala bu fəlakətlərlə bəzi qövmlərə əzab verir. Tufanla və s. Allah s.ə.v. buyurur ki, فَكُلَّنْ أَخَذْنَا بِذَنْبِهِ فَمِنْهُمْ مَنْ أَرْسَلْنَا عَلَيْهِ حَاصِبًا وَمِنْهُمْ مَنْ أَخَذَتْهُ الصَّيْحَةُ وَمِنْهُمْ مَنْ خَسَفْنَا بِهِ الْأَرْضِ وَمِنْهُمْ مَنْ أَغْرَقْنَا Allah Teala deyir ki, necə bəzi qövmləri halak edib. Və sonra başqa ayələr də gətirir. Deməli, Allah subhanahu teala bu ayələrlə öz qulların hikmətlərdən də biri qorxuzur. Ki, əzab sizə nazil ola bilər. Və lakin həmçinin onlarda faydalar da qoyur. Və insan da bu hiss eləyir, bu təsiri bu məxluqlarda. Və lakin həmçinin Allah-u Teala əmr edib ki, öz qullarına belə şeylər olanda dua eləsinlər. Belə şeylər olanda bunun şərindən Allah'a sığınsınlar. Çünki şər də ola bilər. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem günəşin ayın tutulanda əmr edib ki, namaz qılaq, sədəqə verək, dua eləyək Allaha, istiğfar eləyək, qul vaxtsa azad eləyək. Yəni, Allah'a sığınaq. Çünki bəla ola bilər. Və necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem hava dəyişələndə o da dəyişirdi. Üzündən bilinirdi. Necə müminlər hansı deyir. Qorxu var idi. Və hər vaxt fəlakət gələ bilər. Və o insanlar qəribədir. Düzə çıxırdın məzudan. İnsanlar qəribədir. Vecdərinə deyil. Yağışları vecdərinə deyil. Gedir bentilinlər, məsələn. Bilmir ki, hər dəqiqə hər şey ola bilər. Bir dənə külək gələr, hər şey süpürər gedər. Yağış yağır, hər şey batırar. Zəlzələ olar. Daş yağar. Zaman qafildir, subhanallah. Heç vecdən almırlar belə eləyəndə. Heç olsa Allah şükür eləmirlər. Bu qədər Allah Teala ayələr verir bizə əlamətdə. Bu adı günəş özü möcüzədir. Ay özü möcüzədir. Lakin insanlar fikir vermir. Nəinki qorxmaq, heç şükür eləmirlər. Allah Necə qayrılıq mövzuya təzədən Şeyxülislam İbn Teymiyyə deyir ki, rahimehullah, Peyğəmbər sallallahu aleyhi ve sellem hava dəyişəndə o təsir bilinirdi ki, o da narahat olur. Ona görə deyirdi ki, əgər görsəz ki, bək külək başlayıb, dua eləyin. Dualardan da gəlib o barədə. Gəlib bir neçə dua gəlib. Məsələn, dualardan Peyğəmbər sallallahu aleyhi ve sellem deyib ki, əgər görsəz ki, külək bək külək başlayıb əsməyə, bu duanı deyin. Allahumma inna nes'aluka min khayri hadhihi ar-rih wa khayri ma arsalta bihi wa na'udhu bika min sharri hadhihi ar-rih wa sharri ma arsalta bihi. Və ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, belə şey olanda Allah sıxın, xeyrin istə, şərindən ona sıxın. Və bu hamına aiddir ya. Bütün nə olur? Yağış yağanda da Peyğəmbər sallallahu aleyhi ve sellem məsələn dedi ki, Allahumma sayyibə nəfi'a və ya başqa zikir edərdi. Xeyri istəyərdi. Zərərindən sıxınırdı Allaha. Hər bir nə oldu? Allahdan xeyri istə, qar yağanda da, yağış yağanda da,
külək əsəndə də və s. Bu duanı elə yenə həmişə. Ay tutulanda da, günəş tutulanda da, bir nəsə qeyri-adi təbiətdə görəndə də Allaha sıxın. Xeyrin istə Allahdan, şərindən qorunmaq istə. Və sonra şeyx buyurur ki, rahiməhullah, rahmətən vasiə, yəni bu məxluqlar ki var, günəş, ay, ulduzlar və s. Yağış, ulduz, külək və s. Bunun xeyri də var. Və həmçinin rəhmətdir qullar üçün. Və həmçinin əzabı da ola bilər. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm nəhy edib küləyi söymək. Olmaz söymək küləyi. Deyib küləyi söyməyin. Əksinə Allahdan xeyrin istəyin, zərərindən çıxının ona. Ümumiyyətlə Allah Taala'nın bu xəlqləri var, məxluqları, onlar söymək olmaz. Başqa bir vaxtda gəlib ki, lə təsubbu dəxr. Zamanı söyməyin. Çünki zamanı idarə edən Allahdır. Küləyi söyməyin. Çünki küləyi idarə edən Allahdır. Çünki Allah Taala əmri ilə baş verir. Sadəcə deyir, söyməyin küləyi. Bir fəlakət olanda, bir nəsə olanda hadisələr söyməyin. Xeyrin istəyin Allahdan, zərərindən Allaha sıxının. Çünki biz bilirik, onun xeyri də var, yağışın, küləyin, qarın və s. Və həmçinin əzabı da var. Zərər də ola bilər. Ona görə Allaha xeyrin istə, zərərindən Allaha sıxın. Və Şeyxülislam İbn Teymiyyə deyir ki, Və hədiyi sünnə fi əsbəbil xeyr və şər. Ən yəfəl əbd İndə əsbəb-i xeyr, al-zahirə minəli aməli salihə mə yəclibullahu bihil xeyr. Və ində əsbəb-i şər, al-zahirə minəli ibadət mə yədfəallahu bihil ənhü şər. Yəni, bu Peyğəmbər sallallahu aleyhi ve sünnət qoyub, yol qoyub, yəni, bu səbəblər ki, nələr baş verir, onların xeyrini istəmək və zərərindən Allaha sıxınmaq. Xeyrini istəmək necə? Namazla, salih əməllərlə və həmçinin ibadətlə də həmçinin Allahın onun şərindən, bu məxluqların şərindən Allaha sıxınmaq. Və sonra davam edirəm şeyx. Bu bilinən zahir olan məxluqlardan danışdım indi biz. Küləkdir, günəşdir, yağışdır və s. və s. Biz bilirik ki, bunun xeyri də var, zərəri də var. Aydındır və bildi ki, Şeyh Hüsnanın cavabından bu heç biri yəni, insanlarla əlaqəli deyil. İnsanlarla əlaqəli deyil. Hətta ayın günüş tutulmağı və günəşin tutulmağı heç bir insanla əlaqəli deyil. Allah Taala bu cür qulların qorxusu bəlkə döndülər, tövbə elədilər, başa düşdülər. Ona görə belə vaxtı ibadətə sıxınmaq lazımdır, tövbə eləmək. Belə şeylər görəndə tövbə eləmək lazımdır. Adı yağışda, qarda, alarmısa ayələrdir. Lakin insanlar qəflətdədir alarmısa. İnşallah sabah, yəni gələn dərsimizdə inşallah cavabı Şeyxülislamın davam eləyərik. Bu, bugünkü bəzi faydalar idi. Allah bilir düzün. Allah şeyxə rəhmət eləsin. Və səlamu aleykum və rəhmətullah və bərəkatuhu.